ben isterdim Ruslan Bey'den soracağım. Ruslan Bey mikrofon açın zahmet olmasa. Demeli mikrofon açın. Ruslan Bey, İqbal Ağazadə deyir ki, Xanlar Vəliyev bu işkəncənin qarşısını saxlayıb və Hikmət Həsənovun da əksinə nəinki işkəncədə iştirak olub, əksinə güya Hikmət Həsənov güya deyəndə bəlkə də belədir, bunu biz obyekti olaq. Hikmət Həsənov xəbər veribdi Xanlar Vəliyevə ki, bəs burada qanunsuzluq var, mənim əskərlərim burada zorlayırlar, mənim armatı soxurlar onlara. Üz istəyirəm ifadə görür hamıdan. Bunu belə kobud danışıram ki, hamı biz dərbənsin, dərisində təsir edəsin bəzi adamların. Sizcə İqbal Ağazadə bu məlumatı haradan bilir? Doğrudan mı biz burada çıxış edən bəzi evlərə çəkmiş də böhtən atırlar Xanlar Vəliyevə, Hikmət Həsənova? Buyurun söz sizdə. Axşamınız xeyir, salamlayıram hamınız. Axşamınız xeyir olsun, buyurun. Elə birinci onun özü olub da o işkəncələrin başında. O nətər ona zəng edib deyə bilər ki, belə şeylər. Elə birinci başında özü olmayıb o işkəncələri. Onda bu İqbal Ağazadə bəs bunları hardan bilir, hardan danışır belə? İqbal Ağazadə çox söz danışa bilər. O çox söz danışır. O görmür bax, o mən çəkdiyim işkəncəni görmür bax. Alo. Sən Ruslan bəy kimdən danışırsan belə? Haran danışırsan? Heçdən danışmıyorum. Heç səs birdən nəsə tutulur, danışa bilmirəm. Biz sənə işidirik. Sənin səsin normal gəlsən danış, sözü de. Deyirəm ki, elə birinci işkəncələrin başında bunun özü olub da, Hikmət Həsənovun. Bu İqbal Ağazadədir, kimdir bilmirəm, mən tanımıram onu. İndi birinci səfər dediniz, eşitdim mən. Ona bir sual verən yoxdur ki, sən o işkəncələrin yerinə ne danışırsan? Sən çəkdiyim vəziyyəti görmüsən orada. Mən çəkdiyim işkəncələri görmüsən. Çədinə bir dənə tırnağını çıxardım, görün dözə bilərsən. Amma mən sədəflərimi çəkiblər, ay İqbal Ağazadə. Çıxıb orada nə yalan danışırsan ki, benimlə bel odun belə getdi. Sırf bu işin başında elə birinci özü Hikmət Həsənov olub. Bu, orada gəlin millətin hamısını o özü şey verdi ki, filan kəsib eləyin, bəhmən kəsib eləyin, hamısını özü eləyib bu işləri. İqbal Ağazadə özü köməkçi, onu köməkçiləri, ondan sonra 703-ün hərbisə komandiri, onlar hamısı, 703-ün hərbisənin komandirinin mavinləri, onlar hamısı tam söz zorlar orada iştirak edeyim. Kurban müəllim, onların hamısı orada olubdu. Bunlar sinəsini arxaya çəkməklə döyülür. Heç kim orada olmayıb, kim belə olmayıb. Bunu haqq sübut tapılacaq, bu belə olmayacaq. Onların hamısını çıxacaq ortaya. Elə bilsən onlar hamısı şey olacaq. Hamısı çıxacaq, hamısı. Mən dün bir şey soruşum dedim ki, Ruslan Bey, özür istəyirəm, bu 212 nömrəli hərbi hissədə bu baş verənədən sizin xəbəriniz var mı, eşitmirsiniz mi? Xeyr, xeyr, mən eşitmədiyim, görmədiyimi yalandan deyə bilmərəm ki, bəli, görmüşəm, niyə eşitmirəm? Validə xanım, zəhmət olmasa siz mikrofonunuz açıqdır. Siz eşitdiniz də, İqbal Ağazadə deyir ki, bu işkəncələrin qarşısını şəxsən kəsibdir, özü də biri var, biri müdafiə ilə elə bir belə üsul kəşf edibdi ki, deyir, Hikmət Həsənov xəbər veribdi baş şeyə, hərbi prokurora, Xanlar Vəliyevə, o da durdurubdu. Bu nə dərəcədə doğrudur belə? Burada sizlər böhtən atırsınız bu, yoxsa İqbal Ağazadə yalan danışır? Salam, axşamınız xeyir, hər birinizi salamlayıram, bizi dinləyən bütün dünya Azərbaycanlara salamlayıram. Qurban müəllim, mən ona qulaq astım. İnandırım ki, sizi deyim, deputatların içində ən çox hörmət elədiyim güya haqqı deyən İqbal Ağazadə olub indiyənə qədər. Hətta o mən elə bir deputat seçiləcək və ona sevinirdim. Seçilməyəndə ən çox kədərlənənlərində biri mən olmuşam. Bunu sizə həqiqət deyim. Mən həmişə o adamı izləmişəm. Amma bu adamın bu çıxışından sonra insan mən dəhşətə gəldim. Daha indən sonra heç kəsə inamım heç qalmadı mənim. Bu respublikada heç kəsə inamım qalmadı. Mən buradan İqbal Ağazadə deyirəm.
İqbal Ağazadə, hələ siz dünən Qurban müəllim mayın 5-i yox, mayın 3-ündə verdiyi qərarda Şəfaət İmranovun orada olduğu göstərir. Hətta məndə indi bugün burada mən Lətafətgil deyəm. O qərar məndə deyir. May ayının 2-sində Hüseynov Mehmanın qərarında o da məndədir. Hüseynov Mehmanın qərarını may ayının 2-sində verir hələ o qərarı Şəfaət İmranov. Mən sizə deyim, dəqiq məlumatım var ki, orada özləri verirdi. Düz may ayın birindən Şəfaət İmranov orada olubdu. Amma nətə? Bu işgəncə alanlara görünmür. Çünki o ağır işgəncələr verilən vaxtı, o hansı ki kimi ki uca boğuna işgəncəyə dözmüyüb, o qol çəkibdi, yalancı ifadələr verilibdi, artıq o ölümcül vəziyyətdə, onu da gətirib çıxardılar həmin o Şəfaət İmranovun yanına və oğulları müstəntiqlərinin yanına. Bir də buradan deyirəm, İqbal Ağazadə, siz bilmədiyiniz şeyi heç vaxt bu qədər insanların zulüm çəkdiyi, bunlar canlışa, bunlar yaşamırlar, bunların görünüşüdür. Bu qalan insanlar var, bizim özümüzün, bizim görünüşümüzdür, insanlığa hörmət elə. İqbal Ağazadə, insanlığa hörmət elə. Oradakı olan insan, Hikmət Həsənov, mən məhkəmədə iştirak eləmişəm, bütün hamı bilir, əvvəldən axıra. 101 nəfər zərər çəkənin ifadələrini yazmışam. O, haradasa 70 nəfərin ifadəsində Hikmət Həsənovun özü şəxsən orada işgəncə verməyi. 700 kambriki, Temur Məmmədov, ən alçaqların alçağın biri Temur Məmmədov, o adamın dərisi soyulmalıdır. Öz 700 kambriki öz hərbiçilərinə olmazın zulmun eləyibdir. Və yaxud Daşqın Süleymanov deyirəm, Kambatorov 700. Bunların hamısının vəzifəsi qalxıb. Bunlar hamısı elə bir yarışa girib, o qeyrətli olanlar deyirlər, ha ki, kimin mənliyi var, mənəviyyəti var, çəkib ora töhmələr özlərinə qeyrət sahiblar. Bir də deyirəm, İqbal Ağazadə, əgər mən həmişə nömrəmi deyirəm, sizin yanlış məlumatı varsa, hansısa kim tərəfdən yanlış yönləndirilmişsə deyə bilmərəm, həqiqətən də mənim ən çox hörmət elədiyim deputatların içində İqbal Ağazadə olub, həmişə də dinləmişəm. Baxın, yenə nömrəmi deyirəm, burada. 051 382 8296. Mən Əhmədov Valdə. İqbal Ağazadə, sizin nə bilmirsinizsə, orada yaşayan mənə. Sizin sözdə eşitdiyiniz, nəzərdən bəlkə də oxuduğunuz, kimin səsadə işləyin, mən canlı 30 ildir canlı şahidiyəm, orada mən yaşamışam. Güllü altında mən yaşamışam pastayarını. Onların bizim mülkü şəxsdən şəhid olması, yaralanması, mənim qaynımın traktorla həqiqə atılıb yaralanması, qaynımın oğlunun ölüm xəbəri gəlir, biz orada nə müsibətlərdən keçmişik. Qaya 5 dediyiniz yerdə mən yaşamışam. O qaya 5-in dibinə mən gedib gəlmişəm. Özür istəyirəm, Valide xanım, siz hesab... Ovalın dibinə mən gedib gəlmişəm. Siz, Valide xanım, siz hesab edirsiniz ki, İqbal Ağazadə bir şeyi bilməyərəkdən deyir, ya ona səhv informasiya veriblər. İqbal Ağazadə deyir ki, araşdırıb o, araşdırıb və subut eləyibdir ki, baş hərbi prokuror qarşısını alıb və onda xəbəri verib Hikmət Həsənov. Çox şüman ki, indi Babək Səmitli sağ olsa deyəcəkdir ki, Hikmətə də Babək deyib tez o xəbər verir şeyə, o Xanlar Vəliyevə. İqbal Ağazadə çox savadlı adamdır, bilin nə danışır. Qurban müəllim, əgər belədirsə, o şərəfsiz, o Rusa erməni işləyən o şərəfsizlik deyildiyi nə qədər sözlər var ha, o İqbal Ağazadəyə də aiddir. Bu müsibəti, mən bu günləri qəbir oğlumun qəbir üstdən yerə indiyə nə qədər hələ başını tam ayazmıyor, nə qədər dərmandan qəbul eləmişəm. Əgər İqbal Ağazadə xalqın bu müsibətinə bu cür kimlərisə, bəlkə ona da pul veriblər, onu da bəlkə satın alıblar. Ona da bəlkə nəyəsə o milyonları olanlar nəsə bir vəzifə təklif eləyibdir. Qoy mən nömrəmi dedim. Mən deyirəm sizə İqbal Ağazadə, hələ orada Fuad Ağayevin, bu bizdən 6 ay qabaq tərtədə olan hadisələrdən qabaq. Bilirsiniz nə məl, orada ifadəsə nə dedi Qurban müəllim? Mən geniş olmasın deyə ora qayıtmırdım. Dedi ki, Ağcabədədə Şəfaət İmranov, Fuad Ağayev, bir də o 5 dənə qatir var. Qəhrəmanov Cabir, Əliyev Elçin, Mikailov Ruslan, Əzizov Polad, biri nəyə doqusunun adı? O 5 nəfər qatirlə Ağcabədədə də bu müsibəti onları yaradırdı. Orada da işgəncə altında uşaq öldürdülər, 18 nəfər. Orada da bax belə şərənin içilə qoyulubdur və üstü açılmıyor. Niyə? O vaxt valideynlər, bizim valideynlər qorxutduqları kimi ki, övladınızı erməni aparıb, bayraq üstə belə veririk. Onlar da ayıbdır deyə küçülüblər ayıbına, hər şeyi işgəncəni də qəbul edirlər, ölümü də elə bilirlər, həqiqətən də bunu da mümkündür bu iş üstə getmək. Yəqin, mən onları qınamıram, ama bizim, mən gözümün qabağında indiyə qədər gördüklərim qarşısında elə elədilər ki,
İnanın, qonşu qardaş qardaşın evinə keçməyə ehtiyat elədi. Bizim o vaxtı, mən buradan yenə İqbal Ağazadəyə üzümü tutub deyirəm. İqbal Ağazadə, bizim yaşadıqlarımızın 3%-ni zəngələ məndən örgən. Çoxun demirəm, 3%-ni. Həm bir görçü, Tərtər qəhrəman şəhər adı, hər bir kəsdir, Tərtərlərin hər bir qəhrəman adına layiq insanlardır. Bütün rayonlar satılan vaxtı Tərtər də satılmışdı. Tərtəri vermədiyimiz üçün Nəcmədin Sadıqovu dəstəsi bizim başımıza açmadığı oyunlar qalmayıb indiyənə qədər. Tərtəri gətirib bir dənə oyuncaq qoyublar, müstəqim. Elmar Vəliyevin, Xanlar Vəliyevin qardaşı Elmar Vəliyevin qoyduğu bir kafe işçisidir. Süpürgəçiyə də ləyəqi yoxdur. Mən sizə deyim ki, o elə bir insanları, elə bir insanlar qapısında işlədir ki, həmin o müstəqim oğraş, əlinə su töhməyə də yaramayıqdır. Vəsvəsə istifadə edir. Çünki səsimizin çatacaq bir yer yox. Qurban mənim, Sevinc o sözü o gün göndərdi ki, biz hara gedək? Biz polisə gitməli yuqlarımız. Mən 4 ildir deyirəm bu sözləri. 4 ildir mən prezident aparatın qabağında çıxıram ki, dərdimizi ara deyək. Bu dövləti satmışız deyək, satmışıq. İşxal olunub deyək, işxal olunubdur. Bizə cavab verin. Mən bunu prezident 4 ildir dava deyirəm prezident aparatında. İndi mən İqbal Ağazadə deyirəm, İqbal Ağazadə. Bizə izahatın ver görək bu dövləti satmaz, izah elə. Sən də satılmışlardansan, onu de bizə. Bu xalqın bu zulmuna göz yummaq olmaz. Nəyinsə xatirinə, kiminsə xatirinə. Bu müsibətə göz, bu müsibət bağışlaması müsibətdir. 2016-cı ildə Samitət Aprel döyüşdə döyüşən oğlanların bir hissəsini ara kəsdilər, qoydular, erməni təxə qırdıblar. Biz dəmir yiyənlər dedik, amma xüsusi təyinatlardan. Orucov nə idi adı? Dilləri əzbər idi. Sizə deyim, heylə oğlanları qırdıdılar. Öz xəyanətlərini ört bastır eləmək üçün Hikmət Həsənovlar, Nəcmədin Sadıqovlar. 2017-ci ildə bu oyunu qurdular ki, güya burada oğlanlar xəyanət edib. Onda da qırılan qeyrətli oğlanlar oldu. Bu dəfə də siyahadan keçirilərdə bu oğlanlar oldu. Bunlara bizim oğlanlar kimi oğlan lazım deyildi. Bunlara özləri kimi şərəfsizlər lazım idi ona görə. Amma büyük günləri mənim oğlum ölürsə buradan deyirəm. Büyük günlə də bugün sevinirəm ki, bunların iç üzü açılıb tökülür ortalığa. Bundan sonra bu xalqa həmişə demişəm, bəlkə də mən lətəfət danışacaq, çox danışmam olsun deyirəm. Müraciət eləmişəm, yenə də burada müraciət edirəm. Mənim də daxildə heç kəsə etibarım qalmadı. Mən Türk dünyasına, Erdoğana burada müraciət edirəm. Bizim başda oturanlarımız, hamısı Rusiya Erməniyə satılmış alçaqlardır. Bizə kömək eləyin. Erdoğan bizə kömək eləyin. Canımız, qanımız, qardaşımız, Türkiyəmiz bizə kömək eləyin. Mən də sizə bir ildir yalvarıram, bu anaların səsinə səs verin. Büyünkü gün ki, İqbal Ağazadə də bu sözü deyirsə, bunların hamısı satılmışlardır, bizə kömək eləyin. Bu xalqı qutarın bu zulümlə. Lətəfət danışsın. Buyurun, buyurun. Tələfət danışın. Buyurun, mən. Əhməd Oğuz, Rəfət Vəli qızı. Bərdədə yaşayıram mən. Əhmədli Müşfiqin anasıyam mən. Ona da çox işgəncələr verilib, ona çox zülümlər verilib. Mən nəyə görə onu efirə çıxmışam? Mənim uşağımın başından bir dənə tükə əksik olsa, bilin ki, Azərbaycanı həmin adamların başına çökdürəcəm. Bir belə zülümlərə qatlandı, bir belə işgəncələrə qatlandı. Bundan artıq da mənim nə olacaq mənə? Onun başı mənim yedəyimdə. Nə baş verib ki, Müşfiqə qarşı nəsə olubmu həbsxanada? Danış. Müşfiqə qarşı nəsə olubmu? Yəni, deyirəm ki, orada bir dənə başının tükəşi yoxsa, mənim, bax, bütün Azərbaycanlara deyirəm, bütün dünyaya car çəkirəm, mənim uşağımın dırnağına, ucuna qədər, indiyə qədər zülümlər çəkib, indiyə qədər, bundan artıq nə zülüm olacaq mə? Mənim evladımı yalana şərriyib, aparqatı vəcələ. Kimin günahını çəkməlidir mənim evladım? Nəhər mənim evladım? Vətən qorumuşdu, ona görə. Bu Valdə xanım gəldi ki, mənim ürəyim tab gətirə bilmir. Ürək dərmanı verib, mən ayrılmışam. Həqiqiyyətən. Mənim uşağım günahsız yatır, orada çatlayır. Aclıq aksiyası keçirdi. Nə qədər car çəkir dünyaya, bu səsin yayılıb. Nəyə görə ki, mənim uşağıma bir dənə tük qədər bir insan eynə durdaya bilməz. Bəli başdan hamıya xəbərdarlıq elə. Mənim uşağıma heç nə eləyə bilməzlər orada. Mənim uşağım haqqın tələb eləyir. Haqqın, günahsız yatır. Niyə günahsız yata mənim uşağım?
günahkar da çöllərdə yaşayaq. Hikmət Həsənov kimi, Babək kimisi, Babək yetdi. Bəs deyirdi ki, vayelilər o tərəfə keçir. Gördüm, Allah Taala özün paramparça elədi ki, sən haqsız danışdın. Haqsız danışdın, özü miniyə düşdü, paramparça oldu. Adam gerek göydü Allah'ı saysın. Minyat... Biz Müslümanız diye birbirimizin onu... kanına girmeli. Neden derim? Gəddarı olmamalıyıq. Onu hala qəbri atılandan sonra bilinəcək ki, o minyaya düşüb, onu öldürüblər. Babək Samitlinin minyaya düşməsindən mən qətiyyən inanmıram. Onu öldürüblər, Şahikim arada götürüblər. Yani mən öz uşağımın haqqını tələb edeyim. Biz buradan analar çıxmışıq. Nəyə görə ki? Öz balalarımızın haqqını tələb edirik. Günahsız yatan. Dördildi. Kimi, hangi prezident barasına getirsen deyir, mənim səlahiyyətim çatmır. Əgər kiminsə səlahiyyəti çatmır, bu üst oldu oturmasın. Bir səlahiyyəti çatan oğlan çıxsın, üst oldu oturmasın, bizim dərdimizə şərik olsun. Biz haqq, ədalət istəyir. Mənim uşağım günahsızdır, mənim uşağımı boşaltırlar. Mənim uşağım orada niyə cəza çəksin? Nəyə görə cəza çəksin? Mənim uşağım mənə aparıb əməliyyata. Əməliyyatdan tutarandan sonra uşağı həmən... Bir dəqiqə. Bir dəqiqə. Bacı bir dəqiqə gözlüyünüz, Vaqif əlimizdən gəlir. Buyurun, bu efirdəsiniz. Allah qurban mənim, axşamınız xeyir, sabahınız xeyir olsun. Axırat xeyir olsun. Mən dünən sizə mesaj yazmışdım, canlı efirə çata bilmədim. İndi də təəssüflər olsun ki, qoşula bilmirəm. Bu, həmin o haqq hesablarda, tərtər hadisələrində, mən bilmirəm, indi zərə çəkmişlərdən onların məlumatı var, yoxsa yoxdur. Bu, hərbi hissənin, hərbi hissə komandirinin hüquq işlər üzrə müavinləri var. Onlar da orada iştirak ediblər. Onlar da məsuliyyətə cəlb olunmalıdır. Korpusun tim xidmət rəisi var. Polkovnik Əhmədov. Adı yadımda deyil, dəqiq xatırlamıram, amma familiyası Polkovnik Əhmədovdur. Həmin vaxtı o da orada olurdu. Oradakı işgəncə görənlərin belə sağlamlığın görüblər nə vəziyyətdədir. Başqa sözünüz yoxdur? Var. Mən məsələn, mən özümün mayın 20-sində, məsələn, bu hərbi sənin, mən yuristləri barədə demək istəyirəm ki, məni mayın 19-unda aparıblar, 25-ində aparıblar ağır cinayətlərə Bakıda. Mən sorğu-sual edirlər ki, məndə... Heç bir şey aşkar olmuyor. Dedilər ki, göndərin bunu, gəlsin xidmətin yerinə, xidmətin davam edətdirdim. Amma hərbi sənin yuristi Fuad ağa ilə əlbir olaraq mənə buraxmıyırdı. Təzədən aparırlar o Mingəçevirə, həmin o işgəncə verilən yerə. Orada saxlayıblar iyun ayının 20-sinə kimi. Oradan da işimdən məni eləyiblər, uvolt eləyiblər, çıxıb getmişəm. Aydındır. Mən xaiş edəm ki, orada bu xaiş edəm ki, bu hərbi sənin həmən o... Məni ora aparanda mən bilmədim ki, mən başımı çöndərdim, mənə dedilər ki, əlləri divara qoy, belə. Alo, eşdirsiniz qurban mənim. Bəli. Siz bütün dünya Azərbaycanları eşdir. Mənə dedilər ki, əli divara qoy, belə. Əlləri divara söyçə, arxaya baxma. Mən bir anlı özümü itirdim də, bilmədim ki, mən Azərbaycandayım, yoxsa Ermənistandayım. Çölü barxaya baxmaq istəyəndə ki, görüm nə baş verir, mən ora birinci getdiyim günü. Siz hansı hərbisdə doğmuşsunuz? Komandiriniz kim olub sizin? 157-də, Vüsal Ələsgər olub bizim komandirimiz. Sizə o işgəncələri kim veribdi? Sat deyilən bu... Marskoy pekota deyirlər, dəniz pişikləri, onlar olubdur. Yəni, atlarım belə deyirlər, Marskoy pekota, onların da komandiri Rəşadın da bir dəmək kapitanidir. Adı Rəşadıdır, adı soyadın xatırlamıram, yəni ki, bilmirəm, orada onlar özlərini tanıtmırdılar, hamısı maskadaydı, amma bilirdi ki, adı Rəşaddır. Oldu qardaş, skype-ınızı da hazırlayın, skype-dan çıxın efirə. Təşəkkürlər. Dostlar, xaiş edirəm, bütün zərə çəkmişlərdən kim zəng edib danışmaq istəyir, yalnız skype-dan qoşulun ki, bizim texniki baxımdan imkanımız olsun. Validə xanım, buyurun. Qurban müəllim, orada uşaqları iki etap gətirirlər. May ayının, apel ayının 30-undan
May ayının 6-sına kimi Hikmət Həsənovun başçılığı altında deyilərəm ki, oğlu mənim elə bilirəm qardaşıdır. Həsənov Məhərrəmin başçılığı altında bir də onu bayaq saydım 5 nəfər qoçusu, 3 nəfər qoçusu, 1 də 6 nəfər obrlər demirəm. Düz may ayının 6-sına qədər ən ağır işgəncələri ölümünə döyülüb, insan sürkü deyilir Hikmət Həsənov. Özü orada hər gün gəlib çıxış edib deyirmiş ki, sizin öləniniz burada işgəncə altında öləsiniz, Hikmət Həsənov deyirmiş bu sözü. Babək sənədlərin qoşa gəlirmiş. Oradaymışın qoşa gəlmiş deyəndə, hələ Temur Məmmədovun adının orada kabineti olubdu. Həmin işgəncə olan yerdə. Ayın 6-sına kimi Hikmət Həsənovun nəzarəti olan hərbiçilər bizim balalarımızı bugünə qoyubdu. 6-sından axşam üstü, keçən gecə yer dəyişmə olub, sat gəlibdir. Altısından gələn uşaqlar hamısı deyir ki, sat olubdur, düz deyir. Çünki onlar artıq yerdəşmə oldu. Hətta altısından sonra bu qatillər gedib Bingəçevirə də bizim orada gedən balalarımızdı. Mənim oğlum altısından sağ çıxmamışdı, o heç. Orada da bunlara işgəncə veribdi. Hikmət Həsənovun qoçuları bir gün də yanına yığdığı telexralı tək kimi içərdən çıxıb himayəsini alıb banda yaradıbdı. Mən buradan deyirəm o İqbal Ağazadəkilərin Hikmət Həsənov üçün müdafiə eləmək istəyir. Və yaxud da ki, o hərbi istəyir, və yaxud da ki, hərbi prokurorluğu. Hərbi prokuror Xanlar Vəliyevlə, Şəfayət İmranov, Hikmət Həsənov, onun müavinləri, bütün yuristləri, yəni ki, o korpusdakı ondan aşağıda Babək Səmədlər kimlər var, bunların birlikdə qurduğu bir iş. İki ay ondan qabaq, həmin köyünə hərbi qərargahda, mən bunu İqbal Ağazadəyə görə deyirəm, bizə burada çox demişik. Uzun da danışmaq istəmirəm ki, sən yenə deyirəm, nəyəsə bilmirsəsə, mən deyim. O, ona görə ona girdim ki, o uşaq dedi, sağ altısından gələn Valide xanım, Valide xanım, sağ işgəncə verirdi. Valide xanım, mənim bacım, İqbal Ağazadə kimi adamlar heç nəyi bilmədən demirlər, onu biləsiniz. İqbal Ağazadə uşaq deyil. İqbal Ağazadə, nə bilim, xəbərsiz adam deyil. İqbal Ağazadan nə dediyi gözəl bilir, əla bilir. Sadəcə olaraq, siz yanlış adamlara inanmışsınız bugünə qədər. Azərbaycan xalqı yanlış uydurma qəhrəmanlara inanıb ona görə bugündək. Məsələ budur. Özünüz öncə yanlış insanlara inanıb, özünüzə kumir yaradırsınız. Sonra da iç yüzü açılanda deyiz, vay, niyə belə oldu? Aydındır mı? Bəli, bəli. Bizə çox şey aydın oldu. Mən çox istərdim ki, Vaqif bəy bu bəzi suallara cavab versin. Həm elə İqbal Ağazadənin dedikləri ilə bağlı, həm də mənim bu 212 saylı hərbi hissədə baş verənlərlə bağlı. Məlumatı var, yoxsa yox. Vaqif bəy, buyurun. Mikrofon atın zəhmət olmasa. Axşamınız xeyir, Qurban bəy. Axşamınız xeyir olsun. Hər kəs salamlayıram bütün izləyiciləri. O... Qurban bəy, mən indi gəldim, çatdım, baxa bilmədim o 212 barəsində, o nə məlumat? Mən sizə deyim, deməli... Ya baxıb sonra deyəm. Deyim mən sizə, bu çox dəhşətli bir şeydir. Mənə bu günləri məlumat verdilər ki, zərər çəkənlərdən biri özü deyib, ha? Ki, Beyləqanda 212 nömrəli hərbi hissə var, onun yanacaq doldurma məntəqəsinin inzibati binasının altında bir zirzəmi var. Deyir, bizi əvvəl gözü bağlı döydürər başqa yerdə. Sonra dedilər ki, aparacaq səni bir yerə, baxarsan ora, ya boynunu alacaqsan, hər şeyə qoltuq edəcəksən, ya da sən də oradakıların gücünə düşəcəksən. Deyir, mənə apardılar, ora gözümü açdılar. Mən orada gördüklərimə şoka düşdüm. Ağıllı başlı qəssab kötükləri, baltalar və hər yer insan bağırsağı. İnsan orqanlar. Deyil, əbi ki, adamlar doğruyublar. Qəssabxanadır bura. O adam elə şeylə danışır ki, dəhşətdir bu. Bu bir. İkincisi, deməli, sizə işgəncə verən hərbi hissələrin, o birləşmələrin, qrupların başqa bir qrupu da peyd olub iznə düşmüşük. Bugün sabah onu da biz ifşa edəcəyik ki, o hansı hərbi hissədir və nəyə görə son vaxtlar bu İqbar Ağazadələr, Aslan İsmailovlar, İlham İsmaillar düşüb ortalığa kimlərsə məsuliyyətdən yayınırmağa çalışırlar. Ordu rəhbərliyi demək olar ki, it günündədir. Bu barədə sizin bir məlumatınız olubmu ki, Beyləqanda da işgəncə mərkəzi olsun özdə, orada ağıllı başlı obyekt yaradıblar zirzəmidə.
Qurban bəy, mənim bildiyimə görə o orada bu bizim hadisələrdən qabaq məncə 6-7 ay qabaq belə bir hadisə olub, yəni orada da kütləvi. Bu bizim Tərtərdəyi qədər yox. Yəni onun ardısa 5-də biri, 10-da biri qədər şəxs eləntiyinə sorğulama məsələsi olub, amma hansı dərəcədə, hansı işgəncələr verilib, nədir, o barədə məlumatım yoxdur. İkincisi, bayaqlarım da soruşdur. Orada işgəncə verən şəxslər, indi başqa deyirsiniz kimlərinsə də olması. Orada işgəncə verən şəxslər olub, birinci ayın mənə elə gəlir sat 641 nömrələr bizsə ora gələnə qədər olub 057-nin şəxsiyyəti, hansı ki onlara həbs verildi, yatıb bir hissəsi çıxdı heç ölə bu döyüşlər vaxtı. Bir hissəsi onlar olub, sonra işgəncə verən kimi yox, ora cəlb olunub korpusun həmlə taburundan mühafizə üçün. Başqa işgəncə verən şəxslər ancaq biz satı görmüşük. Yəni başqa qurumlardan mən görməmişəm, onu yalan deyərəm. Bir də deyirlər Hikmət Həsənov Güyəxanlar Vəliyevə məruzə eləyib işgəncəni dayandırıb. Ha, İqbal Ağazadə elə bir iddia edir ki, özdə İqbal Ağazadə elə bir demir, deyir, mən araşdırmışam. Şəxsən niyə bunu müəyyənləşdirmişəm? Ki, elə olub. Nə, bəs yaxşı bu deyir, belə deyək də oranı heç korpus komandirin zadın ora müdaxilə eləməyə göyə qoymurmuş da şey, sat elədir. Deyir Hikmət Həsənov xəbər verib Xanlar Vəliyevə ki, bəs mənim burada komandirlər, əsgərlərimə qarşı qanunsuzluq olur. O da göstəriş verib işgəncənin qarşısını kəsib. Yaxşı, bunun tabiçiliyində bu Hikmət bunu həbs olunanlar 057'nin şəxsiyyəti Hikmət Həsənovun tabiçiliyində deyil ki, bəyəm. Bu başqa qurumun şəxsiyyətidir. Ayın 8-nə kimi onlar işgəncə verib. Bu boyda indi azdan çoxdan yalan da olsa, içi yalanla dolu da olsa hökm var da. Bu hökmdə axı bildirilir. Hökmdə onlara həbs kəsilib, az da olsa, az bir vaxt da olsa həbs verilib onlara. Bu Hikmət Həsənovun tabiçiliyində olmayıb ki, satın tabiçiliyində olub onlar. Herhalde indi bu İqbal bilir de. İqbal deyir ki... Yox, bunlar nə danışırlar, bunlar nə deyirlər, nətər yəni bu bölmənin komandiri var, bu boyda ərazinin müdafiə rayonunun komandiri var. Belə deyək də bizim hələ, belə mən dəqiq deyə bilmərəm, mənim bildiyimə görə döyüş şəraitində olan ərazidə hələ mən korpus komandirin general demirəm. Hərbi hissə komandiri o rayonun icra başçısından üstün vəzifədədir. Həmin rayonun ərazisində hərbi hissə varsa, döyüş şəraitindədirsə hərbi hissə. Korpus komandiri belə çıxır ki, orada 4-5 rayonun icra hakimindən böyük bir vəzifədə oturan şəxsdir. Bunun tabiçiliyində olan korpusda bu qədər zabit gizli yığıb işgəncə verir, özünə tabe olan öz əmisi oğlunun komandiri olduğu Məhərrəm Həsənovun briqadasının şəxsi heyəti hükümət kimdən şikayət eləyir ki, Güyəxanlar Vəliyevə? Öz əmisi oğlu komandiri olduğu briqadanın heyətindən. İqbalın deməyindən belə çıxır. Yox, indi orada deyir ki, Hikmət Həsənov güya ki, oradakıların canını qurtarıb. Bu hökmdə ən azından orada Cümşüdovundur, yoxsa Ağadadaşovun ifadəsində var. Axı, Hikmət Həsənov dedi ki, presə komandası verdi. Bu presə komandası nədir? Var orada ifadədə. Onda Məncə siz o burada bir şey de var. falkon leytenant Salih Qafarovun ölüm hissəsində olmalıdır belə bir şey. İqbal Sonra Ağazadə biz deyir ki, həm də orada vətənə xəyanət faktı olub 18 dənə. İlham İsmail deyir 22 dənə. Qurban İqbal deyir 18 dənə. Bu indi hərəsi bir deyir də 18 dənə deyir, 20 dənə deyir. Mən də deyirəm ki, 0 dənə olub, heç biri olmayıb. Biri birin çıxarsın da biri desin ki, bax bu faktlar, bu sübutlar. Siz inanın ki, orada dindirilmələr zamanı onlar kameraya da çəkilişlər etdikləri olub. Lakin bunların əlində işgəncəsiz bir sakit dindirilmə yoxdur ki, onu çıxardıb heç olmasa göstərələr ki. Zor gücünə də olsa
bu burada etiraf edeyim. Hamısı işkence altındadır. Onların elinde o çekilişler olmalıdır. Ama hamısı işkencelidir. Meyle gelir. Çünkü orada bir tane sakit, bir normal hərbiçini insan kimi dindirip ondan sual soruşmayıblar. Ora müstəntiqin yanına geldikdə indi məni mənlə olmayıb başqa yoldaşlar danışırdı. İçəri girən kimi müstəntiq soruşurdu. Düzün danışarsan yoxsa çağırım onları. Bu olub da bunu orada zərər çəkənlər hamısı bilir axı. Düzün danışarsansa danış yoxsa çağırıram iki nəfər gəlsin sən tam hazırlaşdırsın sonra gəl. Ancaq ora yenə də deyirəm mənim bildiyimə görə səhv etmirəmsə mayın 12-si ya 13-ü bu vaxtda ora gəlib hərbi prokurorluq başlayıb istintaq aparmağa. Mən orada Xanlar Vəliyevin qəbuluna məni ya 12-si ya 13-ü ya 14-ü bu vaxtlarda apardılar. Ondan sonra düzdür bir bağlaca belə deyək də işgəncələr bir bağlacı səncidi, nə mənada səncidi? Çünki ölənlərin sayı günü-gündən artırdı. Artıq gördülər bunun qarşısını. Bu cür dindirilmə, bu cür bir şey mümkün deyil. Ayın ora 8-ci sat gəlib 8-inə qədər Hikmət Həsənovun başçılığı altında işgəncə verilib, neçə nəfər o vaxta kimi öldürülüb. 6 nəfər, 7 nəfər. Bu necə ola bilər ki? Qeyri mümkün məsələ, Qurban bəy. Elə danışırlar, elə bir, nə bilim, nağıllar uydurub danışırlar ki, güey, kimin yox, başqa birinin, nə bilim, başqa bir şəxsin desələr, yenə insanda bir azca şübhə yaranar. Bunun hüquqşünası tutulmayıb 10 il. Bu kimin tabiçiliyində olub, satın yoxsa kimin? Onun yanında gəzir də, bu belə eləyir, hikmətə hamını təqdim eləyirdi. Buna görə gəlib, buna görə. Bu cəmatı orada işgəncə verdirəm. Mən başıma silahı kim dirəmişdi? Bu nə danışır o? Artıq bilirsiniz nə sərdi. Vətənə xəyanət edənlər də ortadadır. Vətənə xəyanətin bir də bilirsiniz, düşmənə əlaqəyə girib Azərbaycan əskərini öldürməkdir. Vətənə əsl xəyanət budur. Bunu deyilən kimdir? Xanlar Vəliyevdir, Hikmət Həsənovdur, Zakir Həsənovdur, Nəzməddin Sadıqovdur, onun batısı oldu. İndi aydın olucu Barxudar onun da korpusunda 212-ci sayılı hərbisə də birləşir olubdur. Birisi nə tərdir? Bunlar bəllidir. İndi bunların siyasi ayaqları peyda olmağa başlayıb. İqbal Ağazadə, İlham İsmail, Aslan İsmailov, Tofiq Şamuradov, Nə bilim, Xas Məhmədov, böyük bir talih Xas Məhmədov, belə-belə çıxırlar ortalığa. Şükür Allah'a. Bunlar təmizlənməlidir cəmiyyətdə. Cəmiyyət bunlar tanımalıdır. Təsəvvür edin ki, bu dünənə qədər özünü xalqa, siyasətli kimi, partiya sədri kimi, hətta prezident güya olmaq iddiasında olan bir adam kimi, sıryan adam, İqbal Ağacada bugün çıxır, xalqın gözünün içində baxa-baxa yalan danışır. Deyir, mən araşdırmışam, müəyyənləşdirmişəm ki, Xanlar Vəliyev saxlayıb bu şeyin qabağını. Xanlar Vəliyevin üzrünü verdi adamlar, efirdə deyil, bu da oturublar burada. Adamlar deyirlər ki, bizə neynədilər? Adamlar hökm var əllərində, qərar var, istintaq cinayəti qaldırıbdır Xanlar Vəliyev tərəfindən. 70 min, bilmirəm, manatlı dollardır, alan Xanlar Vəliyevdir. Bunu deyir jurnalist Səxavət Məmməd. Səxavət Məmməd yalan deyirsə, Səxavət Məmməd həbs olunmalıdır. Düz deyirsə, hərbi prokurorluqda o rüşvət alan həbs olunmalıdır. Belə ola bilməz ki. Hamısı haqlı olsun. Ona görə də biz qərara gəlmişik ki, bu məsələdə axıra qədər araşdıracaq. İstər mülki əhali arasında, bu adam kimdə axıb deyən adam bizim evi pozur. Deyəmə vaqi, alo. Ay oğlum, sən 10 dəfə zəng edirsən, evi pozursan. Sözün var, sözü deyə də, nə istəyirsən sən? Mən bunu bir də icazə verin, blokluyum bu adamı.
Valide xanım göstərin zəhmət olmasa həmin o qərarı, nə vaxt qərar qəbul olunub. Oxuyun, hamı eşitsin. Baxın burada, burada da yenə mayın üçündə, bu da Əhmətli Müşüqə verilən qərar. Mayın üçündə Şəfaət İmranovun sədrliyi altında, burada da Ülvü Əhmədov, müstəntiq Ülvü Əhmədovun istintaqa başlamasını yazır. Ülvü Əhmədov o işgəncə verənlərin başında duran icraatçıların biri olur. Şəfaət İmranov. Bəli. Buyurun, buyurun, Şəfaət İmranov. General Mayor, baxın. İqbal Ağazadəni tanıyanlar, ona hörməti olanlar xəbər verin ki, Validə xanımın əlindəki sənədə yaxşı baxsın. Xanlar Vəliyevin müdafiə olmağa yeri yoxdur, İqbal Ağazadə. Bir də, Qurban müəllim, deyirəm, təkrar çıxır, deyirəm, o məhkəmədə ifadələr var əlimdə. Bəlkə 70 nəfərin ifadəsi var. Mən yazmışam onları. Onların əksəriyyəti, Hikmət Həsənovun orada o işgəncəyə nəzarət eləməsi. Məhərəm Həsənovun o 5 nəfər qatil dəstəsini gətirməsi, o işgəncələrdə Əmsoğlu ilə Hikmət Həsənovun, Məhərəm Həsənovun, Temur Məmmədovun ayın 6-sına kimi hələ o biri tərəf saat gələndən sonra Hikmət Həsənov orada olubdur. Bu işgəncələrin bir nömrəli başında duran Hikmət Həsənovun və Şəfaət İmranov olubdur. Xanlar Vəliyev sonradan gəlib, amma Xanlar Vəliyevin birinci mavini General Mayor Şəfaət İmranov ayın birindən orada olubdur. Müstəntiqləri ilə bərabər.